sərtdir bax. Sola sola sağa. Nəsib sağ. Oy, oy, nə? Buranı qalxmaq var, hey, gələndə. Bəyəm, bundan betərən qalxıb. Oy, üç, çaydır. Və arxadan qardaşlar gəlir. Qardaşların biri hazırdır. Bir nəfər gətirir. Və çaydır. Və arxadan qardaşlar gəlir. Qardaşların biri hazırdır. Bir nəfər gətirir. Qardaşım, nə tər yersiz idi? Elə şey oldu. Vallahi yersiz idi. Allah yersiz idi. Başla. Başda başdan çox hesablaşmayaq. Biz alırıq. Vaxtımız da qalsın qayda. Sizin gördüyünüz iş, gördüyünüz iş. Bundan artıq olmayacaq şey. Qardaşım, mən gördüyüm şey bu gücünə kimi çox adam kursu. Yəni problem oldu. Yox, indi bu gəldiyimiz yerin adı nədir soruşmaq ayıb olmasın. Vahid, vahid. Qardaşım sən. Ay, bunun ayağı büdrüyə düşə ora. Qardaş gəlmiş öyün növbəti səhətimiz. Hər şey bilinmir. Asaf elə. Mənim telefonum var. Məndədir. Yox, yox. Çək özüm. Qardaşım, gəl. Bu da sənin telefonun. Mərdim Azar, niyə el eləyirsən? 10 cüzü çatmır aparmada. Balıq var qaqa. Hə, var qaqa. Elə əlimizi atıb çıxardırıq. Tarafası keçir balıq. Belə axıntı olan yerlərdə balıq top olur. Qardaşlar, keçdiyi şəkilə. Səşməyə hazırsınız. Hazır. Qaya bak. Lahıt. Deyirəm də Ərəkit kəndidir qardaşım. Lahız dağı bu tərəfindədir bax. Ərəkit kəndidir. Məsəl ki, altıncı yaşlıq. Onda Lahıza ilə bax. Hə, bir az, az qalır. Və Cəfədə çayı. Mənə qınama, biz bu körpüdən düşmüşüyək belə bilir. O vaxtı da, Lahıca gələndə. Aha. Hə. Niyə var əbəl kərdə? Padyama düşüb də onacaq. Lahıç. Deyə yazmışdın plakatda. Aldım, çəkə bildin Lahıç sözünü. Yox, bəbə düşmədi, ötürdük. Maşallah o qədər vaxtında deyirsən ki. Anabarlara bu getdilər. Burada olanlardı da, o dəqiqə bildiyin. Bir yaxdı yürüdü. Yarışırlar ona bu. Arxadakı maşın. Yarışırlar. Olur, olurlar. Bir də o yüzü qorxud, bir onu elə çıxdı. Lili, düz yol gedir gəndi ola. Yəni İsmailiyə. Sən dediğin yolda yəni. Sən deyən yol gedir. Bütün
lahıcı. Bütün İsmail'in gəzib çıxacaq Şamaz yol. Aldın sola döndərir. Düz gedim sola dönürüm. Bilmirəm oğlan, mən yol tanımıram. Yol tanıyan sənsən. Mən güya tanıyıram. Bu kəndin içinə salır. İllə dönməyim ki. Dönmürəm də. Çünki biz gəzdiyimiz yeri aldın daha o vaxtdır. Buralardır. Bax sola döndərir bak. Yo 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 sen düz yürü. Ayrı məhlədir ki məhlədir. Bizim məhlədir. Biz maşınlara var yanırlar. Bu şey bu yolun bir ucu gelip çıxır babada. Bu şey gelir İsmail'e ya. Hansı yolunda ben? Değil bu yolu. Biraz ayağa atsın. İsmail'de de yolda kardeş ne istiyorsunuz İsmail'de? Geldi çıxdı yadıla çıxır. Yani Şamak diyor. Biz Şamak'ta yadıla değil. Yadıla çıxır İsmail'de yazsın gördüm kartlığı da. Bu sefer girdi bir de. Vay daha bak kardeşim meşe tapsıydı düşer diyor ama Riyad Beyer'le. Çetin mesela. Şey azıyorsan. Sen ne veriz be? Ben gezirsem bayağı da gezebilirmiş. İnşallah. De bu yol ile Gaydır İsmail'i ya. Demel oraya ne gidiyorsun ya? Bak hazır. Kilometrelere bakalım. De biraz hem şey bakalım. İsmail'li yollara biz hiç kalkacaksa Gaydır'da bundan da. Yok yoktu. Aldın ya da şöyle yoktu yok. Düz turası. Aldın sola döndürür. Dönüyorum. Yok Gaydır. Biz indi niye bura geldik? Çıktık ki. Yok indi hara gedirik. Lahıcı görmeye bilir. Lahıcı buralarda geldi sanırım. Bağlı deli. Hı düşün şəkil çəkdilə lap bir dənə bəs sağ. Burası bir sıx meşə. Normal nə bir yer olsun ki. Normal. Yoldan qırağda biraz ya. Ha. Piriusa nətər baxırlar deyirlər yani Piriusa gələrmiş bura. Hamı şokdadılar. Həqiqə şokdadılar ha. Allah'ım olsun diyorum. Sen de bu maşın burada Allah'ın izniyle özün olsa. Ben de gelesin etten maşın alsam. Maşın özümün olsa katalizatör koyduracağım. Bir sen ne tabi? Allah olsun. Konkret diyen var bu. Hasan beşer oldu. Hasan boş vaktimiz oldu. Kardeş ne izin evdeyim getirdim. Suruma bak aldım. Gör harina gidersin. O köyden seçeceğim. Dağların arasıyla. Kürüz geldi zaman mısın kabağımıza bak. Deli kabağımıza bak. Bir söz deyim düğün ha Lili aldın. İsmail'in özünü görmeyecek ya. Ama görmeyeyim de problem yoktu. Yani şehrin özüne gidemeyecek de kalır sağlamasın. Oğlum bir sen söhbət nədir? Nədir? İnsan uşaq olanda belə çıxanda belə yollar gəndə heç vaxt qorxmur. Ama yaş artdıqca insanın qorxu hissləri başlayır. Çünkü her şey ikiləşə bilir. Mən qorxmuram ki qazat.
sən nədən qorxursan, mən o bilmirəm. Qorxmuram, necə deyim, çəkinməyimi deyim buna, həyəcanımı deyim. Yox, nəyə çəkinsən, nəyə həyəcanlanırsan? Problem çıxmasın, qardaş. Yox, qardaş, maşının sağlamdır, ağlın başındadırsa nə problem çıxar, hər şey. O, burada nə şəkildir? 10 manat qalıb, illə. Benzin. Ay, qeyim. Bakıya qədər görər? Yox, qayıtmağımızı ancaq görər, məsələn. Məsələn, mələn. Yo, rayondan çıxanda vuracam, çatacaq. Yəni, zapravkazdan gecəyə vuracam. Gələndə nə qədər vurmuşum, Murad? 20 manat, 17. 300 sürmüşüm. Biz oradan sənə şamanı 100 ilə 20 manat. Mən qovdum axı qədər. Mən çox qovdum. Sən mənə qədər qovdum. Lazım baxın, 160 şey. Bıraxdım, bax, 160. Açan, ey? Elə hər dəfə. 140-160. Mən özüm orada... Hələ bıraxırdım. Bıraxırdım ki, gələs satılsın. Bu nədir? Uçurum işarəsi aldım. Hansı? Aldın, şəkilliyi də bir dənə yer görürsünüz. Allah, bu nədir? Bu nədir? Mağınız kəs bir dəfəlik. Hamısa bir dəfəlik. Baba dağına gedən yoldur. Telefonu başını bırak bura. Allah. Çək o telefonu aşağı. Mən çəkirəm də buraya. Fikrin yolda olsun. Mən deməkdən yoruldum. Burada kömək üçün. Artur marketdir. Köhnə bazarı yox. Nə satılır abi burada görürsən. Haa, bu çobanlar siz atsın deyil. Arxadan Ford Fusion gəlir, özlə astasın. Haa, qoy gəlsin. Ola, haviyə bax. Save it.